Salamlar hər kəsə, uzun müddətdən sonra xoş gördük sizi. İlk dəfə olaraq YouTube kanalımızda Azərbaycandan bir video paylaşırıq sizinlə və həmin videoda Qəbələ haqqındadır. Bu videoda Qəbələnin 4 kəndini gəzmişik və həmin kəndlər Laza, Nic, Bum və Qəmərvan kəndləridir. Qəbələyə getdiyimiz gün ilk olaraq Laza kəndinə yola düşdük. Bildiyiniz kimi Qusarın da Laza kəndi var və rəvayətə görə Qusarın Laza kəndindən olan insanlar bura gəlmiş və burada məskunlaşmışlar və ona görə də buranın adı elə Laza qalmışdır. Bu kəndin əhalisi çox qonaqpərvər, gülərüz, mehriban insanlar idi. Ona görə də yolunuz düşsə mütləq Laza kəndinə baş çəkin deyərdim. Bildiyiniz kimi tərk edilmiş evləri çox sevirəm və həmin o evdə yaşanmışlıqları, ümumiyyətlə o evin ab-havasını hiss eləməyi çox sevirəm və Laza kəndində də belə bir tərk edilmiş ev tapdım və bu videolarda həmin tərk edilmiş evin içərisindəndir. Laza kəndindən sonra Nic kəndinə yola düşdük. Nic kəndi Uydi xalqının yaşadığı yer olaraq tanınır. Bura gəlməmişdən qabaq bir neçə maraqlı yer araşdırmışdıq. Onlardan biri də Alban kilsəsi idi. Bu videolarda Alban kilsəsinə məxsusdur. Onu da qeyd edeyim ki, Alban kilsəsinə giriş pulsuzdur. Yəni gedəndə nəzərinizdə olsun. Alban kilsəsini gəzdikdən sonra Uydi xalqının yaratdığı Uydi ocağına baş çəkdik və indiyə qədər gördüyüm ən maraqlı ev muzeylərindən biri həmin yerdə yerləşirdi. Uydi ailəsinin yaşadığı bu ev mənim çox marağıma səbəb oldu və yəqin ki, siz də mənimlə eyni fikirdəsiniz. Qəbələyə baş çəkəndə mütləq və mütləq bu evə getməyinizi tövsiyə edirəm. Bu arada giriş 2 manatdır. Bəyənəcəyinizə mütləq və mütləq əminəm. Kəndindən sonra yolumuz Bum kəndinə
düşdü və Bum kəndi də atıcılıq mərkəzi ilə məşhurdur. Deyərdim ki, Bum kəndinə gedəndə elə mütləq atıcılıq mərkəzinə baş çəkin. Qiymətlər də çox baha deyil və çox maraqlı bir aktivitədir. Elə mənim də ilk təcrübəm idi. Son olaraq isə Qəmərvan kəndinə yola düşdük. Qəmərvan kəndi də mənim xatirimdə Əşrəf baba ilə yadda qaldı. Videoda gördüyünüz Əşrəf baba bizi evinə dəvət elədi və gözəl söhbətləri ilə bizim səyahətimizə daha bir maraq qatdı. Daha sonra isə biraz Qəmərvan kəndini gəzdikdən sonra yenidən Qəbələyə qayıtdıq. Daha sonra isə Bakıya yola düşdük. Ümumiyyətlə Qəbələyə 3-cü səfərim idi mənim və hər dəfə getdikdə daha bir zövq alıram. Ümid edirəm ki, siz də bu videodan zövq aldınız. Gələn videolarda görüşənə dək. Hələlik!